olan olub, keçən keçib bəlkə də. İndən belə kövrəlməyin yeri yox. Ömür boyu belə gəlin mənim ki, əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən o çağlar. Ürəyimdən gəlib keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Qəlbim yandı ilk sevgimdən, eşqimdən. Dara düşdüm, əl ummadım heç kimdən. Məclislərdə can deyib can eşidən dostlarımın biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı, bir köynəkdə çıxartmışam mən qışı. Şalvar pencək geyinirdi tay tuşum, məndə isə biri vardı, biri yox. Uzaq gəzdi əmi, dayı, bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Məndə isə biri vardı, biri yoxdur.